Uşaqlara 3 yaşlarına dək verilən müavinətlərin məbləği artırılacaq. Bununla əlaqədar Prezident İlham Əliyevin göstərişinə əsasən hazırlıq işləri görülür. Bu barədə məlumat Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin bugün keçirilən iclasında verilib. İclasda bir neçə qanun layihəsinin müzakirəsi də aparılıb. Milli Məclisin Səhiyyə Komitəsinin iclasında isə insan orqanlarının donorluğu və transplantasiyası haqqında qanun layihəsi ictimai müzakirəyə çıxarılıb. 3 yaşadək uşaqlara verilən müavinətlər artırılacaq. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında bu barədə məlumat verilib. Komitə sədri Hadır Əcəbli bildirib ki, uşaqlara 3 yaşadək verilən müavinətlərin məbləğinin artırılması üçün Prezident İlham Əliyevin göstərişinə əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində hazırlıq işləri görülür. 0 yaşdan 3 yaşa qədər uşaqların müavinət məsələsinə yenidən baxılma ideyası var. Eyni zamanda digər məsələlər var ki, uşaqlarla bağlı o məsələlərə baxılacaq. Bu günləri əlaqədar icra strukturlarında uşaqların demək müavinətinin artırılması ilə bağlı addımlar atılır. Mən bunu elan etmək istəyirəm ki, bizim deputat həmkarlarımız da bilsin. Bugün həmçinin